Hörmətli Maştağı Amma izləyicilərimiz, bu günləri sizlərə Maştağı qəsəbəsində, Zabat Maştağı yolunda 1.2 sotun içində olan 3 otaqlı, təzə təmirli ev və sizi tanış edirəm. Evimiz yerdən kürsürüdür. Sənədi kopçadır evin. Evin alt hissəsində padvalı belə mövcuddur. Yola çox yaxındır. Zabat Maştağı yolunun üstündə yerləşir. Kopçalıdır. Bu qiymətə belə bir ev yoxdur bu tərəfdə. Həyəti də ümumi sizə göstərim belə. Xudmani təzə üç otaqlı ev axtaranların tam istədiyi evdir bu. İndi keçə evin otaqlarına baxaq. Bura özü qonaq otağıdır. Evin içində təmir işləri gedir. Ev tam təmir olub təhvil veriləcək. Qapılar qoyulacaq, aboy işi tam bitəcək. Pol da laxlanacaq. Təhvil veriləcək. O da qeyd edeyim ki, ev bütövlükdə cüddaşdan tikilib. Bura bir yataq otağıdır. Bura ikinci yataq otağıdır. Bura isə sanuzeldir. Bu bütün hamısı təmizlənəcək, aksesuarlarına qədər qoyulacaq. Start qiymət olaraq 49 min manat deyildir bu ev. Yəni bu qiymətə bu tərəfdə yəni belə ev yoxdur. Kiçik və xudmani üç otaqlı ev axtaranlar üçün ideal variantdır. Sənəd də kupçadır. Xüsusi mülkiyyət çıxarış. Əlaqə nömrələri aşağıda və səhifədə var. Bu və digər evlərlə tanış olmaq üçün zəhmət olmasa kanala abunə olun. Digər evlərlə tanış ola bilərsiniz. Sağ olun.